Rusiyanın Ukraynada itirdiyi hərbçilərin və texnikaların sayı açıqlanıb. Ukrayna Müdafiə Naziri Muavini Anna Malyar Rusiya Silahlı Qüvvələrinin texniki itkilərini açıqlayıb. Bu barədə Anna Malyar Facebook'da yazıb. O bildirib ki, fevralın 26-sı yerli vaxtla saat 6-ya olan vəziyyətə görə Rusiyanın 14 təyyarəsi, 8 helikopteri, 102 tankı, 536 zirehli döyüş transportyoru, 15 top, Buks yeni raket kompleksi, 17 avtomobil texnikası məhv edilib. Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Padalyak isə açıqlamasında bildirib ki, səhər olan vəziyyətə görə 3500-dən çox Rusiyalı hərbiçi ölüb və demək olar 200 nəfər əsir düşüb.